1990-cı ilin 20 yanvarı. Bir qığılcım çıxdı və o qığılcım azadlıq alovunu yandırdı. O alov azadlıq uğrunda mübarizə aparan xalqa cəsarət verdi və qarşısına çıxan hər şeyi, hər kəsi yandırdı. O alov hələ də yanır və illərdir ki, bizim ant yerimizə çevrilib. O məşəl sonsuza dək bizim qəlbimizdə yanacaq. İçimizi isitmək, yolumuzu aydınlatmaq, düşmənə od qoymaq üçün mütləq yanacaq. Bu millətə silah çəkənlər isə indi cəhənnəm odunda yanırlar. O alov da heç vaxt sönməyəcək. Millətimizin gözündəki qığılcım da heç zaman sönməyəcək. Vətən uğrunda çiyin-çiyinə döyüşən igidlərimiz, baxın, indi də elə çiyin-çiyinə yatırlar. Şükür olsun vətəni və Qarabağı azadlığa qovuşduranlara şükür olsun. Onlar bu şəkildə birləşdilər. Onlar bu şəkildə qəhrəmanlıq göstərdilər. Onlar bu şəkildə qurban verdilər. Onlar bu şəkildə xalqın səsini ucaltdılar. Onlar bu şəkildə şəhidliyə ucaldılar. Onlar bu şəkildə yaddaşımızda qaldılar. Azadlığı və müstəqilliyi miras qoyaraq 20 yanvar Ümumxalq Hüzün Günü şəhidlərimizi qürur və ehtiramla anırıq. Bəli, Ümumxalq Hüzün Günü həm də Məğrurluq Günü, şanlı tarix, qanlı 20 yanvar faciəsindən bugün 31 il keçir. Əslində, bu dəfə 20 yanvar qəhrəmanlarını daha fərqli, daha böyük qürurla yad edirik biz. Çünki orada uyuyan 20 yanvar şəhidlərinə bir xoş müjdəmiz vardı. Torpaqlarımız işğaldan azad edilib. Bu, 2855 şəhidin qanı hesabına qazanılan zəfərdir və 20 yanvar şəhidlərinin ruhunu şad edəcək bir hadisədir. Ona görə də bu 20 yanvar bir başqa 20 yanvardır. Bəli, xalq yenə məhz bu xoş müjdəni çatdırmaq üçün bugün şəhidlər xiyabanına üz tutdu, axın etdi. Sovet İmperiyasının Bakıda törətdiyi qanlı qırğının 31-ci il dönümü ilə əlaqədar Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva da şəhidlər xiyabanını ziyarət ediblər. Dövlət başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ölkəmizin azadlığı uğrunda həlak olanların xatirəsini yad ediblər. Prezident İlham Əliyev əbədi məşəl abidəsi önünə əklil qoyub, Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Bəli, şəhidlər xiyabanı bu ildə məhz qərənfil yağışına qərq oldu. Səhər saatlarından vətəndaşlar vəfa borclarını yerinə yetirmək üçün bu məkana üst tutdular. Pandemiya qaydaları gözlənilməklə Şəhidlər Xiyabanı ziyarət edildi. Ziyarətçilər bugün az öncə qeyd etdiyim kimi Şəhidlər Xiyabanına əvvəlki illərdən fərqli təəssüratlarla qələbə ab havası ilə gəldiklərini bildiriblər. Nə qədər ki Azərbaycan xalqı var, sizlər unudulmayacaqsınız. Müstəqilliyi bizə qazandıran ölməzlər. Ruhunuz şad olsun. Vəfa borcumuzdur. Şəhidlərimiz bizim yaddaşımızda həmişə yaşayacaqdır. Ona görə də biz havanın soyuqluğuna baxmayaraq mütləq gəlməliyik və şəhidlərimizi ziyarət eləməliyik. Çünki bunlar bizə sözün əsl mənasında qələbə verdilər və
müstəqillik verdiler. Her il anım günündə gəlirəm. İstəyir boran olsun, istəyir qar olsun, tufan olsun, çovğun olsun, mən qalmıram. Çünki biz o şəhidlərə borcluyuq. Onlar bizi, bizim uğrumuzda, vətənimizin uğrunda onlar şəhid olublar, canlarını fəda eləyiblər. Anım günü olsun, olmasın, biz her zaman onları yadımıza salmalıyıq. Bəli, bizim onlara da vəfa borcumuz var və qeyd etdiyimiz kimi bu il fərqli 20 yanvardır axı. Bu il Şuşa şəhərində Azərbaycan ordusunun hərbi qulluqçuları ilə 20 yanvar faciəsinin 31-ci il dönümünə həsr olunmuş anım mərasimi keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə tədbirdə şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edildikdən sonra Azərbaycanın dövlət himni ifa olunub. Və saat 12-də bütün ölkə ərazisində 20 yanvar şəhidlərinin xatirəsi bir dəqiqəli sükutla yad olunub. Nəqliyyatın hərəkəti dayandırılıb, gəmilərdən, avtomobillərdən səs siqnalları verilib. Hüzün əlaməti olaraq dövlət bayraqları endirilib. Qeyd edək ki, qanlı yanvar faciəsinin 31-ci il dönümü ilə əlaqədar Respublikanın şəhər və rayonlarında şəhidlərin xatirəsi anılıb. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu 20 yanvar faciəsinin il dönümü ilə bağlı Twitter hesabında paylaşım edib, paylaşımda deyilir. 20 yanvar 1990-cı ildə Can Azərbaycanın istiqlalı uğrunda həyatlarını fəda edən qardaşlarımızı rəhmətlə anırıq. Şəhidlərin simvolu olan qərənfillər Azad Azərbaycan torpaqlarının simvolu olan xarı bülbüllə birlikdə açır. Üç rəngli bayrağınla məsud yaşa Can Azərbaycan. Bəli, hər zaman qeyd olunduğu kimi Türkiyə istər şad günlərimizdə, istər də kədərli tarixlərimizdə, şanlı tarixlərimizdə bizim hər zaman yanımızda olublar. Biz, mən monitora yaxınlaşıram, əməkdaşlarımızdan xahiş edəcəm bu kadrları sizə bütün ekran boyu səslə təqdim etsinlər, daha sonra fikirlərimi bildirəcəm. Ola bilər ki, bir çoxlarınız bu kadrları heç görməmişsiniz, gəlin birlikdə izləyək, daha sonra məlumat verək. Bəli, dediyim kimi bəlkə də əksəriyyətimiz bu kadrları görməmişdik. Bu bir tarixdir, İqdırda baş verən tarixdir. 20 yanvardan dərhal sonra Bakıda baş verən qanlı hadisə ilə bağlı bizim türk qardaşlarımız, mərd, qorxmaz, igid oğullarımız yol verin Azərbaycana keçək, Can Azərbaycanla birlikdə olaq deyə mübarizəyə də onlara qoşulaq deyə haqq səslərini dünyaya çatdıraq deyə baxın 1990-cı ildə məhz bu cür etiraz aksiyası keçirirlər və artıq sözə ehtiyac duymuram. Biz tarixən, əbədiyən Türkiyəli qardaşlarımızla, baxın, biz başqa dövlətlərdən danışıb dövlət deyəndə dost dövlətlər deyirəm, xahiş edirəm, gəlin qardaş deyək, dost olaraq digər dövlətlərin adını çəkək. Biz qardaş Türkiyə ilə eyni millət, iki dövlətik və bunun sübutu tarixdə var. Bu sözlə deyiləcək sadə bir kəlmələr deyil və bu da onun növbəti sübutlarından biriydi. Tarixi silmək olmaz. Bu barədə hər halda professorlar, tarix elmləri, doktorları danışsalar daha yaxşı olar ki, onlardan biri bizim studiyamızda qonaqdır. Bir qədər sonra onunla ətraflı söhbət edəcəyik. Birinci studiyada qonağımız var. Qan
ve can bahasına yazılan tarih. Kahramanlık ve cesaret gecesi. Halkın gurur ve fəxr mənbəyi. Birlik ve həmrəyliyi nümunəsi. Əbədiyyətə qovuşmuş həyatlar. Əbədi yaşayacaq müstəqillik. 20 yanvar Ümumxalq Hüzün Gününü qürurlanırıq. Qanlı yanvar Şanlı Tarix. Bəli, studiyamızın qonağını təqdim etmək istəyirəm. Professor, tarix elmləri doktoru və Bakı Dövlət Universitetindən bizim müəllimimiz, tarix müəllimimiz olan İbrahim Zeynalov studiyamızın qonağıdır. İbrahim müəllim, sizi xoş gördük. Salam olsun. Çox sağ olun. 20 yanvar tarixi. Baxın, bu sualı bütün bugün studiyada olan qonaqlarımıza verəcəm mən. Çünki hər kəsin bu hadisəyə, bu tarixə fərqli bir baxışı var, öz baxışı var. Biz tarixi bir mənalı olaraq unutmamalıyıq. Təkrar etməliyik və 90-cı ilin yanvarın 20-sində gəlin o qaranlıq gecəyə, o qaranlıq tarixə, qara səhifəmizə bir daha məhz bu studiyada aydınlıq gətirək. Nələr baş verdi, kimlər törətdi və nə etməli idik ki, bu hadisə baş verməsin ümumiyyətlə? Tamamilə çox düzgün buyurursunuz Lalə xanım. Bu proses hələ 80-ci illərin sonlarından başlayıb. Yəni, dünyada gedən ictimai-siyasi proseslər, o cümlədən Sovet İmperiyasının özündə gedən proseslər bilavasitə milli respublikalar üçün bir şərait yaratdı. 20 yanvar faciəsinə gedən yolu mən bir neçə amillərlə şərtləndirərdim. Birinci növbədə Qarbaçov hakimiyyətinin erməni pərəst siyasəti və birbaşa mən həmişə deyirəm bunu anti-türk siyasəti. Yəni SSR-nin tərkibində olan Türk respublikalarına qarşı Qarbaçovun yeritdiyi siyasəti hələ Ulu Öndər hakimiyyətdə olarkən, SSR rəhbərliyində olarkən bir neçə dəfə Qarbaçov çıxış edərkən ona etiraz edərək onun qeyri-obyektiv danışdığını və milli Türk xalqları üçün düzgün yol tutmadığını qeyd etmişdir. Və birinci növbədə Qarbaçovun ermənipərəst siyasəti nəyə gətirib çıxardı? Ermənilərin Azərbaycana qarşı ərazi iddiaları və Sovet rəhbərliyinin başda Qarbaçov olmaqla ermənipərəst siyasəti. İkinci 20 yanvarı faciəsinə gedən yolda İkinci amil Azərbaycan rəhbərliyinin Moskvadan asılılığı, təmsilçiliyi, cəsarətsizliyi, idarəsizliyi və xalqdan, yəni Azərbaycan xalqından uzaqda olması. Dördüncü amil isə burada Azərbaycan xalqı həmişə öz torpağı, öz vətəni, öz dövlətçiliyi, öz suverenliyi uğrunda mübarizə aparan xalq olub. Onun 5 min illik dövlətçilik tarixinin hətta yarıdan çoxu müstəqillik uğrunda mübarizə tarixidir. 20 yanvar Azərbaycanda müstəqillik uğrunda mübarizəni alovlandırdı. Siz çox yaxşı dediniz. O alov sönmədi. O alov 44 günlük vətən müharibəsində özünün nəyə qadir olduğunu, keçdiyi yolun bütün əzəmətliyini açıb göstərdi. Və 20 yanvardan başlayan bu Bakı əməliyyatı, bu faciədə başlıca məqsəd milli respublikalarda ibrət dərsi vermək üçün sınaq meydanı Bakı seçildi. Lakin Bakı faciəsi Azərbaycan xalqının azadlıq uğrunda, suverenlik uğrunda mübarizə əzmini
qırmadı. Əksinə onu siz deyən kimi daha da alovlandırdı. Ona görə 20 yanvar günü biz göz yaşı ilə qeyd etməməliyik. O Azərbaycan xalqının şərəf və qəhrəmanlıq simvoludur. O şərəf və qəhrəmanlıq yolu getdikcə genişlənərək nələrə gətirib çıxardı. Çox doğru. Mən bu monitorda Qarbaçovun şəklini gördüm az öncə. Və bir də xahiş edəcəm. Bu insanın üzünə yaxşı baxaq. Əslində üzündə, alnında, gözlərində hər şey yazılıb. Tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, bugün oxuduq ki, artıq qohumları ondan imtina ediblər. Yalnızlığından şikayət edir. Hər halda ona zaman-zaman haqqın, ədalətin olduğu xatırladılırdı. O bunun fərqinə varmaq istəmirdi. Amma bugün deyir, əstağfurullah, Allahın şilləsi yoxdur vursun. Vaxtı zamanı vardır sadəcə. Və ən ağır cəzaya məhkum olan, hansı ki cinayətləri üçün cavab verməlidir bu insan. Bu insanın Bakıya, məhz Bakıya, çünki siz bir tarix müəllimi kimi bilirsiniz, həmən an digər ölkələrdə də hadisələr baş verirdi. Amma ölüm sayı olurdu 10-14, maksimal halda 17. Niyə Bakıya qarşı, məhz Bakıya qarşı bu qədər kin, niyə bu qədər azğınlıq, nə idi bunun həcminin bu qədər böyük olması? Lalə xanım, çox düz deyirsiniz. Bu mübarizə yolu hələ 1956-cı ildə Macaristandan, 68-ci ildə Çexoslovakiyadan, 80-ci illərdə Polşada məxməri inqilablardan başladı və bu alov sosializmin lideri olan Sovet dövlətində Qarbaçov kimi, mən deyərdim ki, belə deyək, təslimçi, satqın hətta, o bütün ölkəni satdı, təkcə Azərbaycanı yox. Amma onun ermənipərəst siyasəti, onun mən əvvəlcə deydim, antitürk siyasəti məhz Qazaxıstanda, Özbəkistanda, Meksiti türklərinə, digər türk dilli xalqlara qarşı yeritdiyi siyasət bir nəticə vermədikdə, belə deyək, siz deyən kimi, belə, o Bakını seçdi. Niyə? Bakı həmişə, həmişə mübarizlər meydanı olub. Həmişə azadlıq carçısı olan bir şəhər olub. Bakıda bu əməliyyatı keçirməklə, əvvəla onu qeyd edim ki, SSR-də yaranmış proseslə bağlı olaraq milli respublikalarda milli azadlıq mübarizəsinin mədəniyyəti və onun belə deyək, genişlənməsi digər respublikalara nisbətən daha yüksək idi. Azərbaycanda gedən xalqımızın milli azadlıq mübarizəsi təkcə Qarbaçov yox, İmperiyanın Qarbaçov kimi rəhbərlərini qorxudurdu. Ona görə Bakı sınaq meydanı seçildi, bu faciə Bakıda törədildi. Bunun iki səbəbi var idi. Birinci, Azərbaycanda genişlənməkdə olan milli azadlıq hərəkatının qarşısını almaq. İkinci, digər türk dilli xalqlara ibrət dərsi vermək, hətta digər milli respublikalara. Üçüncü isə bu Qarbaçovun, təkrar edirəm, ermənipərəst siyasətindən və ermənilər üçün Azərbaycan torpaqları, ermənilərin istəklərini yerinə yetirmək amalı idi. Və o sonradan, çox sonralar özünün peşmançılıq belə deyək, ifadələrində bunu qeyd etmişdir. Hətta Ulu Öndər Heydər Əliyevə qarşı düzgün mövqədə olmadığını o dilə gətirmişdir. Çox doğru və Qarbaçov hər halda bizim zəfər yürüşümüzü də izlədi. Bəlkə də hal-hazırda bu vəziyyətdə olmasının səbəblərindən biri də budur. Amma mən istəyirəm o zaman hadisələrin şahidi olan Səhər qəzetin baş redaktoru Məzahir Süleymanzadənin fikirlərini sizinlə burada müzakirə edək. Çox xoşuma gəlirdi. O həmişə deyirdi ki, yazırdı ki, mən bu hadisələrin şahidi olmuşam, amma sanki bu təbii bir fəlakət idi. Yüzlərlə insan oldu, öldü, dünyasını dəyişdi, şəhid oldu. Heç kim məsuliyyətə cəlb olunmadı. Biz mübarizə aparırıq hələ də. Amma tarixdə görmüşük ki, gecə tezi var. Hər kəs cavab verir. Və necə düşünürsünüz? Bütün bu baş verənlərdən sonra Ulu Öndərin bir ifadəsindən başlamaq istəyirəm. Əvvəla bu faciəni səhəri günü səfirliyə gedərək o Azərbaycan xalqına baş sağlığı verməklə bərabər cinayəti törədənləri tənqid etdi və eyni zamanda bildirdi ki, bu təkcə Azərbaycan xalqına deyil, insanlığa, humanizmə, bəşəriyyətə qarşı böyük cinayətdir. Uzağı gecə bu cinayətkarlar öz cəzasını alacaq. Və İbrahim, bu hansı zaman deyildi? İndiki Bakı deyildi onda.
da. İndiki bəli, güc yox bəli. Idi. Onu demək istəyirəm ki, ulu öndər onda lider oldu. Bəli. O liderliyini onda sübut etdi. Bəli. Öz həyatını təhlükə qarşısında qoy. Bilirsiniz ki, o hakimiyyətdən uzaqlaşdırıldıqdan sonra Sovet təhlükəsizlik və digər orqanların nəzarəti altındaydı. Amma bütün bunlara baxmayaraq, o öz həyatını təhlükə qarşısında qoyaraq ora gəldi. O fikirləri söylədi. O zaman Ulu Öndər gözünün qarşısında bir amal var idi. Azərbaycan sonra da qeyd etdi ki, Azərbaycan xalqı öz əzizlərini itirdisə, amma namusunu, şərəfini qorudu. Bəli. Bu çox böyük sözü idi. Onda Ulu Öndər Azərbaycan xalqını güclü dövlət rəhbəri ətrafında birləşməyin əsasını qoydu. Onda sübut olundu ki, hər bir ölkənin müstəqilliyi, gələcəyi, iqtisadiyyatı, mədəniyyəti, ordusu güclü rəhbərdən asılıdır. Və Ulu Öndər o zaman bunların əsasını qoymaqla 1993-cü ildə yenidən hakimiyyətə qayıdışında bütün bu əsasını qoyduğu amilləri zaman zaman yerinə yetirməyə başladı. Və bütün dünyaya sübut olundu ki, Azərbaycan xalqının iradəsini sındırmaq mümkün deyil. Vətən, dövlət, torpaq uğrunda mübarizədə Azərbaycan xalqı mübariz olub. Bəli. Mübarizə aparıb, onu dayandırmaq mümkün deyil. İcazə versə sizin bu sözlərinizi qüvvətləndirəcək bir şəkil istəyirik monitora gətirək. Baxın, həqiqətən də bu gənclik böyüyür. Azərbaycan gəncliyidir, günün fotosudur və Şəhidlər Xiyabanını izləyən həm balaca canı ilə bir gözündə hüzün, bir gözündə məğrurluq olan balacamız salam verir, hərbi salam verir polis əmsinə, onu qoruyan əmsinə. Bizim təbii ki, qəhrəman oğullarımızla, polislərimizlə, şəhidlərimizlə fəxr edirik və o onda 90-cı ildə yazılan şanlı, şərəfli tarix bugün zəfər tarixi ilə yekunlaşdı. Hə, və təbii ki, siz illərin tarix müəllimisiniz. Mən həm bugünlə bağlı başımız sağ olsun deyirəm və çox qəribə bir hiss yaşayır Azərbaycan xalqı. Paralelində gözümüz aydın deyirik. Hə, və bugün Azərbaycan xalqı öz şəhidlərinə xoş müjdə vermək üçün axın etdi ora. Bilirsiniz, xalqımızın son, mən deyərdim ki, 30 illik tarixi şərəflə, qəhrəmanlıqla dolu bir tarix oldu. Birinci növbədə bütün dünya tarixində bir ənənənin əsası qoyuldu. Güclü hökmdar, güclü dövlət başçısı, güclü iqtisadiyyat deməkdir. Güclü iqtisadiyyat güclü büdcə deməkdir. Doğru. Güclü büdcə, güclü ordu deməkdir. Ulu Öndər bunun əsasını qoydu və 93-94-cü illərin əvvəllərində işğal olmuş torpaqlarımızın bir hissəsini qaytardı və çox zaman yanlış olaraq bəzən dırnaq arası bizim ziyalılar qeyd edir ki, 94-cü ildə may ayında atəşkəs olmamalı idi. Amma indi biz başa düşürük ki, atəşkəs nə qədər zəruri və nə qədər əhəmiyyətli idi. Məhz o atəşkəs olmasaydı biz neft kontraktını bağlaya bilərdikmi? Biz bütün Avropa, Asiya ölkələrini Azərbaycandan, belə deyək, müəyyən mənada iqtisadi cəhətdən bağlaya bilərdikmi? Azərbaycan dünyaya inteqrasiya edə bilərdikmi? Bugün Azərbaycan dünyanın inkişaf edən 10 dövlətindən biridir. Bugün Azərbaycan ordusu dünyanın 50 ən güclü orduları sırasına daxildir. İqtisadi, sosial inkişafına görə dünyada birinci, ikinci yerlərdən birini tutur. Bunlar hamısı güclü lider, güclü dövlət başçısıdır. Və bizə bir də, Lalə xanım, bir şey sübut olundu ki, son 17 ildə biz bu 44 günlük vətən müharibəsinin nəticəsi olaraq bildik ki, nə işlər görülüb. Bu çox çoxlarına cavab oldu. Çoxlarına mən bunu geniş təhlil eləmək istəmirəm.
böyük əksəriyyətə cavab oldu ki, 17 ildə Azərbaycan dövləti dünyəvi dövlətə çevrildi. Düzdür, İbrahim müəllim, mən sizə təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Amma siz bu zəfər tarixini hələ çox təhlil edəcəksiniz tələbələriniz üçün. Yenidən yazılacaq, hamısı yenidən yazılacaq. Çünki biz 20 yanvarı indi dərslərdə, monografiyalarda olduğu kimi tədris edə bilmərik, öyrənə bilmərik. 20 yanvar şanlı tariximizdir, səlnaməmizdir, qəhrəmanlıq tariximizdir. Bu günümüzün əsasının qoyulduğu, o alovun başladığı gün. Siz mənə başlayanda ekran çox böyük bir ideya verdiniz. Orada alovun başlanması, 44 günlük müharibədə alov nələr törətdi. Bəli. Bəli, çox təşəkkür edirəm sizə. Sağ olun, çox sağ olun. Sizə gəldiyiniz üçün təşəkkür edirəm. Tariximizi heç bir halda unutmamalıyıq və sizə sağlamlıq arzulayıram ki, bu şanlı və şərəf tarixini, zəfər tarixini, 44 günlük tariximizi də tələbələrinizə izah edə və bundan böyük qürur məğrurluq keçirəsiniz. Çox sağ olun, mən də sizə təşəkkür edirəm, dəvət etdiniz. Çox sağ olun. Sağ olun. Sağ olun. Ölkənin birinci studiyasındasınız. Qan və can bahasına yazılan tarix. Qəhrəmanlıq və cəsarət gecəsi. Xalqın qürur və fəxr mənbəyi. Birlik və həmrəylik nümunəsi. Əbədiyyətə qovuşmuş həyatlar. Əbədi yaşayacaq müstəqillik. 20 yanvar. Ümumxalq Hüzün gününü qürurlanırıq. Var. Şanlı tarih. Yanvar 1990-cı ildə Bakıda öldürülənlərin xatirəsi qarşısında baş əyirəm. Yanvarın 20-sində mən də Bakıdakı 1990-cı il qurbanlarının xatirəsini bir dəqiqəlik sükutla yad etdim. Bunu Molabak qəzetində 1998-ci ildə hələ jurnalist kimi çalışan Ermənistanın indiki baş naziri olan Nikol Paşinyan yazıb və görürsünüz məqalə də ekranlarınıza gəlir və deyilənə görə bu məqalədən sonra bir müddət gündəmdə olub. Yəqin ki, ya özünü demokrat kimi göstərmək istəyib Paşinyan, ya da məlum səbəb yenə də bir erməni xisləti var burada, yenə də Paşinyan oyunu var burada. Amma fakt budur ki, bu baş əymə məhz 20 yanvar şəhidlərinin qorxmazlığı qarşısındadır. Müharibə nəticəsində psixoloji yardıma ehtiyacı olan azərbaycanlı və türkiyəli mütəxəssislər birgə xidmət göstərəcəklər. Vətəndaşlarımızın psixoterapevtik müalicəsinin təşkili məqsədi ilə Türkiyədən dəvət olunmuş mütəxəssislər bu gün ölkəmizə gəliblər və Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə gələn peşəkar klinik psixoloq və psixoterapevtlər vətən müharibəsi nəticəsində psixi problemlər yaşayan vətəndaşların psixoloji reabilitasiyasını səmərəli təşkilinə yardımcı olacaqlar. Eyni zamanda qazilərin, şəhid ailəsi üzvlərinin, terror haqlarına fiziki mənəvi zərər görmüş insanların psixoterapevtik müalicəsinin təşkili məqsədi ilə həmin mütəxəssislərin Fövqəladə Hallar Nazirliyinin psixoloq mütəxəssisləri ilə birgə fəaliyyət göstərməsi, həmçinin təcrübə mübadiləsinin aparılması nəzərdə tutulur. Vətəndaşlar Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə zəng edərək mütəxəssislərlə görüş vaxtını təyin edə bilərlər, ödənişli şəkildə müvafiq psixoterapevtik yardım ala bilərlər. Bəli, yardım alacaqlar, səhhətlərinə qovuşacaqlar da görürsünüz 112 qaynar xətti. Hər bir şey baş verəcək və bundan sonra əminik ki, tarixdəki haqq-ədalət yenə də öz sözünü deyəcək və Paşinyan yenə də şəhidlər qarşısında, Azərbaycan şəhidləri qarşısında baş əyəcək. Və bizim Şuşa şəhərində Molla Pənah Vaqifin muzey məqbərə kompleksinin binası və burada sərgilənən onlarla eksponat məhv edilib. Azərbərpa Elmi Tədqiqat Layihə İnstitutundan verilən məlumata görə erməni vandalizminə məruz olan tarixi abidələrimizdən biri də Molla Pənah Vaqifin muzey məqbərə kompleksidir. Kompleks Şuşa şəhərinin ən səfalı yeri olan Cıdır düzünə yaxın bir ərazidə dahi şairin məzarı üzərində inşa edilib. Şuşa şəhərinin işğal edilməsi
hadise nəticəsində kompleksin binası və binada sərgilənən onlarla eksponat məhv edilib. Layihə İnstitutunun direktoru Telman Kərimli, İnstitut mütəxəssisləri və digər aidiyyatı qurumlar tərəfindən şəhərdə yerləşən tarix və mədəniyyət abidələrinin vəziyyətinin öyrənilməsi məqsədi ilə monitoring keçirilib və məlum olub ki, Şuşa şəhərində yerləşən bir çox tarix, mədəniyyət abidələrimiz, o cümlədən də Vaqifin məqbərəsi öz ilkin görkəmini itirib. Prezident İlham Əliyevin göstərişi ilə Şuşa şəhərində bütün tarixi abidələr əsl simasına qaytarılacaq. Vaqif poeziya günləri bərpa ediləcək. Bir qədər sonra növbəti qonağımızı da təqdim edəcəyik. Amma prezidentlik müddətini başa vuran Donald Trump'la bağlı xəbəri təqdim etdikdən sonra. Donald Trump həyat yoldaşı Melania ilə Ağ evi tərk edib. Trump xanımı ilə birlikdə Floridaya yola düşüb. O, Joseph Biden'ın and içmə mərasiminə qatılmayacaq. Donald Trump vida çıxışında bildirib ki, müharibə başlamayan Amerika Birləşmiş Ştatlarının ilk prezidenti olduğu üçün şaddır. Donald Trump çıxışında Joseph Biden administrasiyasını tanıdığını etiraf edərək ona uğurlar arzulayıb. Bundan başqa o qeyd edib ki, Amerika Birləşmiş Ştatlarının son illərdə heç bir yeni müharibəsini başlamayan ilk prezidenti olduğum üçün fəxr edirəm deyib ex-prezident. Bəli, Trump getdi bununla da və artıq ekstr Joseph Biden isə yeni prezident isə saat 12-də bizim vaxtımız ilə isə təxminən 21-də yarım saat və ya 35 dəqiqə sonra and içməlidir. Amma Donald Trump'ın dediyi kimi o hər halda heç bir Amerikalının yadından çıxmayacaq. Çünki öz hərəkətləri ilə qeyri-adiliyi ilə adını Amerikalıların və dünyanın tarixinə yazdırdı. Və bizim üçün önəmli olan bir insan var. Onun foto sərgilərini indi sizə nümayiş etdirəcəyik. Söhbət Reza Deqati'dən gedir. Bilirsiniz, hər zaman Azərbaycanla bağlı həqiqətləri dünya ictimaiyyətinə çatdırır və budur onun çəkdiyi fotolardan biri 20 yanvar tarixi və 1990-cı il matəmdə olan Bakı. Təbii ki, yer də göy də bu mənzərə qarşısında ağlayır. Sülh quşu isə bu mənzərə qarşısında sadəcə susur. Bəli, onda bu qardaşım kimi boynumuz bükük idi. Çünki yüzlərlə oğul, bacı və evlad qurban etmişdik. Amma bugün biz o tarixi məhz qürur və məğrurluqla xatırlayırıq. Çünki biz həm də dünyaya yenə də bir kişilik və müstəqillik dərsi keçdik. Qorxmadıq. Həmin gecə qorxmayan oğullardan birinin rəsmini əməkdaşlarımızdan xahiş edəcəm. Və gördüyünüz bizim Azərbaycanlı həmin günü güllə yarası alan Nasir Əliyevdir. Nasir Əliyev başına gələnləri bir qədər sonra məhz birinci studiyadan danışacaq. Amma onu deyə bilərəm ki, o nəinki gözləri ilə həmin günün şahididir, gördüklərini gözlərində yaşadır. O həmin günün izini bütün vücudunda yaşadır. İki güllə hələ də Nasir qardaşımızla bərabər 31 ildir ki yaşayır və Azərbaycanın bu qanlı və şanlı tarixini yaşadır və beləliklə birinci studiyada növbəti qonağımız var deyib Nasir Əliyevi bir qısa müddət sonra sizə təqdim edirəm. Onlar bu şəkildə birləşdilər. Onlar bu şəkildə qəhrəmanlıq göstərdilər. Onlar bu şəkildə qurban verdilər. Onlar bu şəkildə xalqın səsini ucaltdılar. Onlar bu şəkildə şəhidliyə ucaldılar. Onlar bu şəkildə yaddaşımızda qaldılar. Azadlığı və müstəqilliyi miras qoyaraq 20 yanvar Ümumxalq Hüzün Günü şəhidlərimizi qürur və ehtiramla anırıq.
Bəli, qeyd etdiyim kimi Nasir Əliyevi sizə təqdim edirəm. Xoş gəlmisiniz deyirəm. Həmən günün canlı şahidisiniz. Hər il şəhidlər xiyabanını ziyarət edən və dostlarınızı, həmin günü can verən şəhidlərimizi görən birisiniz. Və tarixdə 20 yanvar hadisəsi ilə bağlı az öncə tarixçimiz danışdı. Sizin başınıza nələr gəldi? Siz də bununla danışın, Nasir Əliyevi. Xanım, ilk öncə bugünkü gün, həssas gündə, məni bura dəvət elədiyinizə görə sizə və rəhbərliyinizə çox sağ ol deyirəm. Mən deyərdim, 20 yanvar günü, mən 30-31 ildir bugün, hər gün ziyarətə gedirəm. Hər il ziyarətə gedirəm. Bugünkü gün mən tamam bir fərqli ziyarətə gedirəm. Hansı hissləri keçirdiniz, nə dediniz onlara? Çox qürurla getdim, alnı açıq, uzaq getdim. 30 ildə ilk dəfə idi ki, mən bu hisslə gedirdim şəhidlərimizi başa çıxmağa. Çünki o dövrdə, 80-90-cı illərdə, siz bilirsiniz ki, SSR-nin, Qarbaçov rejiminin axır nəfəsləri idi. Onların bir tərəfli mövqeyi tutmaqlarına görə, erməni pərəs mövqeyi tutmaqlarına görə, bizim Azərbaycan cəmaati, Azərbaycan xalqı, öz etirazını bildirmək üçün Rus ordusunun, Rus qoşununun qarşısına çıxdı etiraz bildirməyə. 90-cı illərdə mən də həmçinin onlardan biri, Azərbaycan xalqının evladı kimi, onda mənim 27 yaşım var idi cəmsi. Mən də bir etirazçı kimi, mövqəyə etirazçı kimi Rus ordusunun qarşısına çıxdıq. Biz onları gözləməzdik ki, yəni, mülki əliyalın əhaliyə, mülki əhaliyə, yaşlıya, uşağa, yəni necə güllə atmaq olar əliboş insana? Biz bunu 90-cı ildə yaşadıq. Gecə radələri idi, 20 yanvar, 19-cu gecəsi 20 yanvara keçən gecə. Biz də Bakı kəndlərinin cəmaati, Bakı əhli kimi öz etirazımızı bildirməyə çıxmışdıq yollara. Rus ordusunun gələn istiqamətinə. Onlar Zirə havalimanı var, hərbi havalimanıdır. O istiqamətdən çıxmışdılar. Mən də Azərbaycan oğlu kimi Bakı şəhərlərində qala havalimanı istiqamətində yolda dayanmışdıq. Gecə saat 12 radələrində onlar bizə yaxınlaşanda, yəni İnsan fikirləşər ki, bunlar gəlib bir söz soruşar, səbəb soruşar, məqsəd soruşarlar. Bunlar heç nə soruşmadan 50 metrə, 60 metrə bizə çatmağa qalmış güllə atmağa başladılar. Güllə də iki cür güllə atırdılar onlar. Bir işıq verən güllə idi, biri də gözə görsənməyən güllə. Mənim haradasa biz bütün yolun içində özümüz dayanmışdıq etiraz bildirməyə. Onlar bizdən heç nə soruşmadan 50 metr məsafədən bizə nişan aldılar. Mənim yanımda uşaq da var idi, babası nəvəsini götürən var idi, yaşlı kişilər var idi, cavanlar var idi, uşaqlar var idi. Onlar heç nəyə baxmadan birbaşa bizə atəş açdılar. Həmən yerdə mən yaralandım. Deməli, Bakı kəndlərindən, o istiqamətdə olan Xəzər rayonu istiqamətindən 4 şəhidimiz oldu, 14 yaralımız. Yaralardan biri sizdiniz? Yaralardan biri də mənəm. Məni hesab edin ki, heç kimin fikirləşmədiyi bir hadisə baş vermişdi 20 yanvarda. Çünki onlar erməni xislətli hücum çəkdilər üstümüzə. O xüsusiyyət ancaq erməni millətində var idi. Biz orada hiss edirdik ki, bu hərbiçilərin içində erməni də var. Çünki o hərəkəti yalın əllə cəmaata atəş açmaq bu heç yerə sığan bir işdir. Və biz bunu tarixdə, yaxınlarda yenidən yaşadıq Gəncəbərdə. Bəli, bəli, bəli. Haradan ya? Qoldan mı yaralandınız? Mənim iki güllə qolumu dərib keçdi, qol tərəfimdən yarandı. Beş güllə bədən nahiyyəmdən. Yeddi güllə almışdınız. Yeddi güllə aldım o
cəmi. Bəli. İki güllə hələ də mənim bədən nahiyyəmdə. Bəli, və yeri gəlmişkən istəyirik tamaşaçılarımıza. Çünki mən dedim ki, bizim Nasir müəllim bugün həmən güllələri həm də 31 ildə özü ilə bərabər bu tarixi yaşadır. Mən bilmirəm, tamaşaçılarımız açıq aydın görə bilir ya yox. Burada bir güllədir. Baxın, yəqin ki, görə bilirsiniz. Və burada da digər bir güllədir. İki güllə ilə 31 ildir ki, Nasir müəllim yaşayır və necə oldu ki, həkimlər bu gülləni çıxartmadılar, yoxsa çıxarmaq riskli idi mi? Necə başlayın? Bəli, buyurun. Mən çoxlu qan itirmişdim. Məni birinci, bu hərbiçilər gələn istiqamətə heç cür imkan olmadı ki, binədən Mərdəkan xəstəxanasına çatdırsınlar. Məni hava limanı təcili yardımına çatdırdılar. Orada da ki, həkimlər ilkin yardım göstərdilər, yaralanmanın üstünə buz yıxdılar, qanın qabağını saxlamaq üçün. Haradasa gördülər ki, bir saatə, təqribi bir saat, saat yarım mən orada hava limanında qaldım. Məni ora aparan maşın, mən ayılandan sonra 10 gün sonra dedilər ki, üstünə o da gül töküblər maşının ki, elə biliblər maşının içində mən şəhid olmuşam. Maşının üstünü bütün güllə, qərənfillə bezəyiblər. Maşın haradasa bir 20 gün, mən biləni 31 ay nisbətində qaldı havalimanında. Sonra məni havalimanından, hərbi maşınla, havalimanının hərbi maşını ilə apardılar Mərdəkan xəstəxanasına. Gecə məni orada koridorda yerə qoydular. Onlar huşum özümdə idi. Koridorda yerə qoyuldum. Xəstələr götürmüşdülər, yeməklə yaralılarına çox idi, otaqlar reanimasiya dolu idi. Məni orada yerə qoydular, medsestrə gəldi tibb bacısı, gəldi mənim venama qan vursun, gördü qanım qalmayıb. Onu hiss elədim ki, eşidirdim, həkimə çağırdı ki, həkim, mən bunun venasına düşə bilmirəm, venası yatıb. Bunun qanı qalmayıb, bunun venası yatıb. Mən orada huşumu itirdim, qanın olmamazlığından huşumu itirdim. 3 gün komada qaldım. Həmən bu 3-cü, 4-cü günə keçən gündür şəkilimi çəkiblər. Həkim müayinə edən zaman. Həkim müayinə edirdi, Vaqif doktor. 26 nömrə xəstəxanada, Mərdəkan banisasında. Deməli, 4-cü gün mən komadan ayrıldım. 4-cü gün komadan ayrıldım. Haradasa 7 gün keçdikdən sonra məni rəngənə saldılar. Həmən kağızdır. Həmən bu rəngən. Bəli, həmən bu rəngən kağızdır. Məni rəngənə saldılar. Orada bilindi ki, 2 güllə qalıb. 2 güllə qalıb. Həkimlərə sual alınandı ki, bu 2 dənə güllə, bəs bundan güllələr çıxıb, bu necə olub qalıb. Həkimlər dedi ki, biz bunun bütün bədən nahiyyəsində güllələri axtarmağa başlasaqdır, onu biz yaşada bilməyəcəkdik. Həyatı xilas etmək üçün bu adım atılmalıdır. Biz səni itirirdik, əlimizdən gedirdin. Biz ancaq qarnımın içində olan qanları təmizləmişik. Bir də yaraları tikmişik ki, qanaxmovun qarşısını alıq. Ona görə o qaldı. Sonra da ehtiyac olmadı çıxartmağa. Ona görə ki, çox yerlərə getdim, çox xəstəxanalar gezdim. Dedilər ki, onun orada qalmağı risklidir, amma sizə risk risklidir, qalmağı yaxşıdır çıxartmağından. Bəli, çıxartsanız risk var. Hər halda Allah sizi bağışlayıbdır ailənizə növbəti dəfə. Allah gülbalanızı qorusun, ailənizi qorusun. Sizə uzun ömür arzuluyuruq və təbii ki, bu hadisənin canlı şahidlərini hər dəfə dəvət etməkdə məqsədimiz tariximizi unudulmağa qoymamaqdır, təkrarlamaqdır. Mən sizə təşəkkür edirəm və bundan sonra hər il siz Şəhidlər Xiyabanına bu il getdiyiniz kimi gələcəksiniz. Amin Allah, biz də əlimizdən gələni gələcək nəsil üçün başardığımız qədər gələcək nəsli marifləndiririk, gələcək nəslə çatdırırıq ki, müstəqilliyimizin uğrunda 20 yanvar hadisəsi necə törənmişdi, 30 ildən sonra da 20 yanvar hadisələrində müstəqilliyi əldə eləmişik, 30 ildən sonra da sərhədlərimizi bərpa eləmişik. Bizim 20 yanvar olmasaydı, indi sərhədimiz olmazdı. Bugünkü gün biz fəxr edirik, sərhədimiz yerində, dövlətimiz yerində,
Buna görə də biz dövlətə də borc deyik, millətimizə də borc deyik. Bəli, bütün bunlar göstərir ki, Azərbaycan xalqı nə qədər böyük, nə qədər əzəmətli və əyilməz bir xalqdır. Təşəkkür edirəm, Hacı, bir daha studiyamıza gəldiyinizə görə minnətdarıq və bunu da sizə təbii ki, təhvil verirəm, çünki bunlar hamısı tarixdir. Ölkənin birinci studiyasındasınız. Təşəkkür edirəm. Qan və can bahasına yazılan tarix. Qəhrəmanlıq və cəsarət gecəsi. Xalqın qürur və fəxr mənbəyi. Birlik və həmrəylik nümunəsi. Əbədiyyətə qovuşmuş həyatlar. Əbədi yaşayacaq müstəqillik. 20 yanvar. Ümumxalq Hüzün Gününü qürurlanırıq. Qanlı yanvar, şanlı tarix. Ölkəmizdə koronavirusla mübarizə məqsədilə vaksinasiya prosesi başlasa da bəzi vətəndaşlar bir qədər gözləməli olacaq. Çünki müəyyən xəstəliklərdən əziyyət çəkən şəxslər var ki, onların bu prosesə cəlb olunması hələ ki tezdir. Hər bir vətəndaşın sağlıq durumu nəzərə alınacaq. Məhz bundan sonra peyvəndlənmənin zamanı ilə bağlı qərar veriləcək. Tibbi ərazi bölmələri idarə etmə birliyinin infeksionist xəstəliklərin təhlili və idarə edilməsi şöbəsinin əməkdaşları Nəzrin Mustafayeva bildirib ki, hər hansı xroniki xəstəlikdən əziyyət çəkən vətəndaşlar da vaksinasiya prosesinə bir müddətdən sonra cəlb olunacaqlar. Nəzrin Mustafayeva onu da qeyd edib ki, onkoloji xəstəlikdən əziyyət çəkənlərin durumuna uyğun qərar veriləcək və əgər onlar xəstəliyin ağırlaşması dövründədirlərsə, vaksinasiya gecikdiriləcək. Gecə saatlarından yağan qar və dumanlı hava şəraitinin Muğanlı İsmayılı dolaylarında bir sıra çətinliklərə yol açması bildirilir. Aramsız yağan qar magistral yolları Ağörpəyə bürüyüb. Muğanlı İsmayılı avtomagistralının dağlıq ərazilərindən keçən hissəsində və Muğanlı dolaylarında qarın yaratdığı buzlu yollar nəqliyyatın hərəkətinə çətin anlar yaşadı və qarın yağması İsmayılıda bir neçə kənddə də gediş-gəlişi çətinləşdirib. Bəzi kəndlərə gedən yolda isə hərəkət məhdudlaşdırılıb. İsmayıllı Yol İstismar Cəmiyyətinin canlı qüvvəsi və ağır texnikaları əraziyə cəlb olunub. Yollar qardan təmizlənib, nəqliyyatın hərəkəti bərpa olunması istiqamətində işlər görülüb. Ölkənin birinci studiyasında növbəti qonağımız var və təbii ki, bugün bütün qonaqlarımız məhz 20 yanvar hadisəsi ilə bağlıdır. Onun canlı şahidləri olanlardır ki, bizim Cahil Həsənov qonağımız da məhz o şahidlərdən biridir. Cahil müəllim, xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun. Və təbii ki, hərənin bir baxış bucağı var dedik bu hadisəyə, amma gözlə görülən bir başqadır və bu sizinlə yaşayacaq, amma tarixdə də yaşasın deyə sizi buradan eşitmək istəyirik. 20 yanvar gecəsi gözləriniz nəyə şahidlik etdi? Birinci növbədə, birinci studiyaya dəvət edirəm, minnətdaram. Şəhidlərim, valideynlərim qabağında baş əyirik. 1990-cı il 19 yanvar hadisəsi, 19 yanvar günü biz işləyirdik. Bəli, siz bir metro işçisisiniz. Qarabağda metropolitində maşın işləyirdik. Bəli. Gecə saat 11-də işi qutarıb evə yetməliydik. Yuxarıdan məlumat gəldi, çatdı ki, bəs evə gedənlər qalsın, metro səhərəcən işləyəcək, vəziyyət çətindir, vəziyyət pisdir və səhərəcən metro işləyəcək kömək lazımdır. Biz atqaz eləmədik, heç bir söz demədən, dedi ki, kimin evi metroya yaxındır, geçsin evdə özünə azuqa götürsün, gəlsin. Rahimov Akif getdi onların evinə, neftçilər stansiyasında olurdu evləri metronun üstündə. 12-12-nin yarısı olardı, getdi evlərindən. Çay götürdü, yemək götürdü. Qaydanda gördük, neftçilər metrosun üstündə millət bir-birinə qarışıb. Mikrofonla, yüksək səslə deyirlər ki, bəs filan yerə gedin. Axışın. Axışın tankların qabağına. Bəli. Yaxınlaşanda metroya bir 10-15 dəqiqə qalmışdı, 12-yə atışma səsləri gəldi. Atışma səsləri neftçilərdə gələndən sonra biz mindik metroya gəldik Nərimanova xətti məntəqəyə, öz otağımıza. Xətti məntəqə yaxınlaşanda gördük, yuxarıdan metroya binən yaralı gətirdilər, qolundan yaralanmışdı, qan içində idi. Soruşduq, nə olub? Dedilər, keçmiş Lentan Şimitan zavodun qabağında, bəs qırırlar milləti, bəs kömək lazımdır.
Geldi xətti məntəqədə Tahiro Vibra təlimatçı maşini sonra məlumat verdik. 4 nəfər bizi göndərdi ora. Gedin köməyə, yaraları köməyə. Biz oradan 4 nəfər qoşuldu, getdi lentdən şimit zavoduna çatmamış, gördü atışırlar dayı, işıq saçan güllə yağış kimi töküldü, yağış kimi. Yaxınlaşdı, yaralardan ikisini götürdü, təzdən gətirdi Nərimanova, mindirdi vaqonlara, onların hara getdiyini bilmədik. Təzdən bir də qayıtdı lentdən şimit zavodunun qabağına, bu ki, Dəmiryol texnikumun qabağında tanklar gəldi, tankların səsi gəlirdi, top səsi gəlirdi, güllələr də ki, bilinmirdi necə gəldi, yağış kimi tökülürdü. Yaxınlaşdım Dəmiryol texnikumun qabağında, tramvayın ortasında gördüm bir şinel var. Yaxınlaşdım, onu götürmək istədim, gördüm altında meyitdir. Vurublar, üstünü örtüblər, bir başladılar atmağa, o işıq saçan güllələrini atmağa. Uşaqlar qışqırdı ki, səni də vuracaqlar, qaç. Yolun qırağında köl var idi, kölların dibində nəsə gizləndi, bir yarım saat, biri 20 dəqiqə. Atışma biraz güngülləşdi, onu götürdü, gətirdik Nərimanov. Nərimanova gətirdi, onları təhvil verdi, vaqonlara mindirdik, getdik, göndərdik onları. Bizə dedilər ki, içəri şəhərdə vəziyyət çox ağırdır. O qədər sərnişin var ki, vaqonla çatdıra bilmir. Depodan əlavə vaqonlar verdilər, gedin ora köməyə. Necə getdik içəri şəhərə, keçmiş Bakistan distansiyasına. Gördü, platformada o qədər sərnişin var. Yerelislərin üstünə düşüb qaçırlar. Qatarı saxladıq, məlumat verdik dispeçerə. Bəs tüneldə sərnişinlər düşüb qaçır. Dedi, götürün onları, nə yolla olsun, aradan çıxardın onları, götürün. Yuxarıda vəziyyət çox gərgindir. Nəsə götürdük onları, maşinist kabinəsindən ötürdük içəri, stansiya daxil oldu. Hı. Stansiyada sərnişinləri götürdük, qapıları açmağı ilə vaqon dolmağı, 5 vaqon dolmağı bir oldu, gətirdik nefsilərə. Təzdən bir dəqiqə getdik. Üçün, üç abord eləyəndən sonra, səhər-səhər saat 7-8 olardı, bizi dəyişdi, simin bizi dəyişdi. Simin bizi dəyişdi, gəldik Nərimanova şok vəziyyatda. Heç gözləmirdik ki, belə bir hadisə olacaq, əliboş insanlara güllə atacaqlar, qıracaqlar. Dedik, ged evə, ged evə istirahat elə, abeddən, günortdan sonra gələrsən. Gəldim Neftçilər stansiyasından, metrodan çıxdım, gördüm, vayini maşından, hərbi maşınlardan başqa, hərbicilərdən başqa heç kim yoxdur. Biraz diyandım, bir 10-15 dəqiqə, təzdən qayıtdım Nərimanova. Dedim, evə gedə bilmirəm, dedik, ged 28-ə, bəs azadlıq meydanına, millət gedir ora köməyə. Gəldik azadlıq meydanına, azadlıq meydanında o milləti gördüm. Bu bir sel idi, bu bir axın idi. Azadlıq bir də qayıtdım Nərimanova. Dedim, bəs halıq əziyyət belə. Dedik, gedin şəhidlər xəyabanına qəbir qazılmağa. Ən çətin məqamlardan biri. Mən, baxın, görürəm siz danışmaqda artıq çətinlik çəkirsiniz və istəyirəm bütün bu fikirlərinizi yekunlaşdırmaq üçün son bir sual verim. Mən çox yaxşı bilirəm ki, 20 yanvar hadisəsi ömrünüzün sonuna dək sizin yaddaşınızda, gözləriniz önündə qalacaq, sizinlə yaşayacaq. Amma hansı his üstün gələcək? Hirs mi? Qürur mu? 30 il idi, hirsli idik. Bu illəri o hirs bizdən soyuyub. O 44 gündə Ali Başkanlarımız, onların çəkə bilmədiyi yolu, eləyə bilmədikləri 44 gün ərzində bizim Ali Başkomandan və bizim ordumuz onu elədi, onu yerinə yetirdi. O bizi hiss təmiz soyu bizdən. 30 il ürəyi ağrıya kimi ağlaya-ağlaya gedirdik şəhidlər xiyabanı ziyarət eləməyə. Bu illəri başı yuxarı gedirik. Getdinizmi bu gündə? Bəli, bu gündə getdi, bu gündə olmuşam orada. Və ən gözəl cavabı aldım sizdən demək olar ki və əminəm ki, bu il o fərqli gedişinizi, o xoş müjdəni məhz həmin şəhidlərimizə çatdırdınız. Təşəkkür edirik sizə. Çox sağ olun. Fürsətdən istifadə edirik. Həkimlərimizə də, baxın, az öncəki qonağımız da dedi, onun həyatını məhz həkimlərimiz xilas edib. Sizlərə, yaralılara yardım vaxtında yardıma çatdırdığınız üçün, bir çox insanların həyatını xilas etdiyiniz üçün. Bir neçə il dalbadal qan vermişəm yaralılara, o hələ birinci 90-cı ildə də qan vermişəm. Hər ildə qan vermə aksiyalarında iştirak edirsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Bu bir Azərbaycanlı vətəndaşının həm də borcudur. Siz həm insani borcunuzu, həm də vətəndaşlıq borcunu yerinə yetirirsiniz. Cahil, mən bir daha təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Sizə uzun ömür arzuluyuram. Bundan sonra hər zaman o qürur hissi ilə şəhidlərimizi yad edəsiniz. Və sonda istəyirəm deyim ki, cəsarəti
ilə içindəki qorxunu öldürən, canından keçib müstəqilliyimizdən keçməyənlərin, şəhadəti ilə Azərbaycana həyat verənlərin ruhu şad olsun. 20 yanvar milli iradəmizin zəfər çaldığı gündür. Onların ruhu şaddır. Şəhidlər xiyabanından bütün Azərbaycanımıza fərəhlə baxırlar.